da gözlərini önəbirəm. Çox sağ olun, minnətdar olun, dəvətinizə görə. Sağ olun. Hər gününüzün, hər vaxtınız xeyir olsun inşallah. Mən bu İctimai Birliyi müşaviriyə, Şimdi Murad Yılanov, bir dəqiqə cinsinə. Analar, bir dəqiqə sizə qurban olun. Bu zalın hamısı eşitsin. Zalın hamısına deyiləm. Şəhidindən, qazisindən, xeyriyyətçisindən, məhdadından, müğənnisindən. Əgər bu şəhidlərə, bu qazilərə kimsə nəsə yardım edib, dilə gətirirsə, deyilsin onu başına. Bu adamın reklam adından gəlib nəyinsə deməyə yanaşmaz mı? Bir qazinin, bir şəhid anasının ürəyindən sevindirmək istəyirsə, o tamam başqa. Mən heç kimi hədəf almıram, Allah şahidim. Yəni Allaha şahid gətirəm, heç kimi hədəf almıram. Sadəcə içimdən deyirəm, bax, bu qeyrətli qardaşlarıma, bunların hətta analarının ixtiyarı var ki, getsin o hansısa şərəfsiz icra hakimiyyətinəsə desə, onun evində otursun, desin, bura mənimdir. Çünki onun balası olmasaydı, onun evi olmayacaqdı. Bugün hamımız, körpəmizdən ta axsaqqalımıza qədər baş əyirik. Mən indiyə qədər şəhər anılarının qarşısında belə şey, rahat çıxıb danışmamışdım. Prosto indi mən əsəbimdən partlaya bilmədim ki, kimsə bir dənə şəhid ailəsində yardım edir, 20 dənə reklam edir. Reklama xatir edəm, Allaha xatir eləsəm ama. Mən deyirəm sən mənə reklama xatir edir, 5 dənə şey verir, 5 yerdirsə ki, paylaşacaqsan bunu. İçindən gələn elə, qardaş, hamısı bizim qardaşımızdır. Mən demirəm, mən, millətim mənim canım ciyarımdır. Körpəsinə də mənim canım qurban axsaqqalına da. Ta çövdə küpürkəçi qadına da, o da mənim anamdır, o qeyrətli anamdır. Sizə qurban olaraq, sağ olun minnətdarə. Mən tutbatama başqa cür çıxış edəcəkdim, onu da dayana bilmədim. Deməli, dəyərli şəhid analarımız, dəyərli qardaş batılarımız, bu xalçalar niyə düzəlir? Bu xalçalar niyə belə ərsəyə gəlir? Mən bunu sizə deyim. Bunlar məktəblər, baxçalar üçündür. 3000 şəhidin, burada 440 dənə şəkil var. Ola bilər ki, kimisə evladı burada olmasın, amma hər tərəfdə yox, bunların hamısı bir-bir-bir-birdir. Yəni, bunlar məktəblər, baxçalar üçün nəzərdə durub ki, bəli, hə, bunda yoxdursa o birində var, o birində yoxdursa o birində var. Yəni, bunu biləsiniz ki, bunların hamısı bu xalçalarda cəmləşib, o yerlərdən uşaqlarımıza aşılansın ki, bizim belə qeyrətli olanlarımız var. Yəni, gözünüz yolda qalmasın ki, burada mənim uşağımın şəkili yoxdur. Bundan bütün 3000 şəhidimizin şəkilləri bunlara vurulub, hamısı çərçivələnib gözəl bağçalardan, məktəblərdən, ali məktəblərdən, idrə hakimlərindən inşallah aslanacaq, hara geçsən öz evlatlarınızı görəcəksiniz. Biz də sizlərlə fəxr edirik, o anaların əllərindən öpürəm. Analar, yəni burada mənim balam deyə yoxdursa, narahat olmasınlar. Bunda yoxdursa, o birində var. Ona görə narahat olmalı. Çox sağ olun, minnətlər olun. Allah sizləri qorusun. Bu bizim tək mənim yoxam, bütün Azərbaycan xalqı, bütün qardaş bacılarımızın hamısının o uşağın maşına gətirib su verməyi, əskərlərə o əlində almanı uzatmağı, bu bizim bu çox milli dəyərlərimizdir. Bizdən də gözəl iş görənlər var. Qoy, mən buradan vurğuluyum. Bu şəhid ailələrinin hamısı yəqin ki, bilir ki, bunun görünməyən qəhrəmanlarımız var. Şəhidlərimizi orada yuyub, şəhid qardaşlarımızı, orada cənazəsini təbir verən qardaşlarımız var. Görünməyən qəhrəmanlarımız var. Mən onlara da bir alqış istəyirəm. Onlara da, yəni onlar da görsənməsədə, bugün məclisdə iştirak eləməsə, onlar hər zaman yanımızdadır, onlar bizim qəlbimizdədir. Allah o eləncə olanların da canını sağ eləsin. İctimai birliyiz də davamlı, axarlı, gözəl dövlətimizin yanında olsun. Çox sağ olun, minnətlər olun. Hüseyin Əhməd Ramazanov. Sağ olun. Tərtib olun. Çox sağ olun. Hər vaxtınız xeyir olsun, mən danışmaq istəmirdim. Yəni, elçi qardaşımız burada deyirsə ki, gəlsə daha yaxşı olardı. Yəni, biraz
səbr olmaq lazımdır, səbirli olmaq lazımdır, təmkinli olmaq lazımdır. Burada elə insanlar var ki, yəni sakit dururlar, and olsun Allah, bəlkə də müharibədən də qabaq, müharibədə də, müharibədən sonra da malının üstündə ikisini şəhid alərlər, xalqın həsrət edirlər, sonra insanlara qarşıq, heç danışmır, lazım deyil. Hissinizdə hər kəs fəqri fərmanla təqdim olunur. Bu ölkədə həkimləri, şəhid alərlərini, qazilərini dəstək verin, yəni həkimləri, xeyriyyətçiləri, İş adamlarını, iş dəbə təqdim edin, gənc qazilər istifadə bir yolu. Ondan unutmaq lazım deyil. Haqsızlıq eləmək lazımdır. İstər hər bu hastalığa, istər Səhiyyə Nazirinin tabisində olan müalicə məsələlərində, istər Müdafiə Nazirinin tabisində olan müalicə məsələləri, istər xeyriyyətçilər, hətta fotoqrafa qədər çağırmışıq burada. Fotoqraflar ki, bugünə qədər yüzlərlə, minlərlə şəkilləri pulsuz çəkib verib. O hesaba salmır. Kimlərsə kart paylaşır, pul yığışməsə kömək edib başımıza çıxmasın. Biraz xahiş edirəm, diqqətli olun, hər kəsə hörmət edin. Bu ölkədə yaşamaq hüququ şəhid ailələrinə sonra bizə aiddir. Heç kimin haqqı yox şəhid ailəsinin qazisinin üstünə hündürdən danışmaq, səsini tonunu çatıb eləmək. Heç kəsin ixtiyarı yoxdur. Biraz diqqətli olun, xahiş edirəm. Səbirdən hər kəsin, hər bir insanın, kiliyyətinin, həkimin, dəstəyin evində gedib gələtdiriyor, evində. Çünkü gözlerim hakkında. Teymur kardeşimiz meddalarla bir yerde çıkmadı. Kardeşimiz adı seçilmedi. Üzür hesap eylesin. Kardeşimizi onlarla şehit meclisinde kardeşimiz temannasız hizmet edilir. Kardeşimizi görmüşüz. Desteğini gösterip her bir desteğini. Onunca da öz adımdan, qardaşlar adımdan bu xalqın həssas təbəqəsi olan şəhid ailəsində, qazisində kim dəstək verir, kim kömək edir? İstər media, istər səhiyyə, istər mədda, istər xeyriyyəçi, hər birinə təşəkkür minnətdarım edirəm. Var olun, vaxt gələcək mənim bu sözümü yaddaşlara tək edin. Vaxt gələcək xalqın həssas təbəqəsi olan insanlara, kömək edən insanlar parmaqla göstərəcəklər. Necə ki vaxt var idi? Hatırladığınız Tağıyev gösterdiler, 10 yıldan sonra, 20 yıldan sonra o insanlar parmakla gösterilecek. O insanlara gelin mümkünsürmeye, o insanlara değer verin. Düzdür, bunun maddi değeri yoktur. Menevi değer var. İnsan kömek edir, yardım edir. Görüş ondan karşılık görmür. En azından bu menevi değerdir. Bu menevi değeri vermek bizim her birimizin borcudur. Bir teşekkürlüme medeniyeti var. Her bir insanın medeniyeti var. Siyasi medeniyeti, teşekkürlüme medeniyeti. O bizim de bir teşekkür etme medeniyetimiz var. Onun için de xahiş edin. Herkes sabirle, təmkinle gözlesin. Herkes təltif olunacak. Teymur kardeşisi, Kənc Qazilər İstimai Birliği adından, Fəxri Fərmanla təltif edin. Çok sağ olun kardeş, var olun. Hakkınızı, xidmətlərinizi bu xalqa halal edin. Var olun, sağ olun. Onu gəlib qazilərin üzünə vurmaq,
olur şehit ailelerinin yani bu arasında böyle tehdit edici ifadelerle danışmak yakışı değil. Yani çıkışa göre 5 dakika sonra çıkış imkanı gelinmeden yuvandı veya yerde yaşındı. Buna göre yani böyle korkası etki olmaz. Yani ona kalan da bu hali kimi, din zalimi kimi ilk çıkış eden benim hakkım idi. Vazifem idi. Üste geldi. Vatana defalarla ister birinci karabağın, ister Afrika sergülüşlerinde. Ancak böyle lazım değil. Bu tür bizim kahramanlarımız, bizim bu tür gidiklerimizin hesabına kimlerse nelerse elde ettiler. Yani çıkışa göre böyle itiraz bile etmek olmaz. Allah bu Genç Gaziler Birliği inşallah heyyetin daimi müvaffak edesin. Onlar hakikaten de halkımızın, milletimizin, devletimizin mes bizim bu günden buradan yılışmalarımızın yani onlar garanti sigortasıdır. Başta bizim şahitlerimiz, sonra bizim gaziler. Allah bütün halkımızın, İslam dünyasında ne kadar Müslüman var, kimler Allah'a, dine, vatana göre hizmet edin. Allah onlara her dünyada bütün gözler inşallah mükafatla, inşallah mükafatlandırsın. Allah inşallah hamzı korusun, inşallah hemşe sağlam olun, inşallah pozitif olun. Allah inşallah hamza özel nimetler nasip etsin. Zehmet olmasa eyleşin derdi yine yerleşsinler. Zahmet olmasa hamı yerlerinde yerleşsinler. Sizden artık derecede karşı edin. Teklimatımızı başlayalım. Karşı edin, yerleşin. İki oğlu şehit olan Nihayet Hanım'ın evesinden geldi Rabia Hanım. Şehidimizin nemaneti burada iştirak edeyim. Buyurun zahmet olmasa. Bir de şehit anası ağayı var. Genç Gaziler İçtimai Birliği'nin Aksakallar Şurası'nın sedri Teliman Hanım'ı davet edeyim. Teliman onun sizin hakkınız onun burnundan gelsin. Yani siz bizim bak biz bu analara hakikaten sana kurban olalım. Biz sizlere borç değiliz. Biz sizlerin karşısında baş eğdik. Siz bizden gurur yetmişsiniz. Allah sizlere bağlı etsin. Minnettarım. Bileyim. Bir dakika zahmet olun. Zahmet olmasa, haş edeyim, yerimizde eleşinler. Aziz kardeşler, benim Cezar Gazi kardeşlerim, size kurban olurum, eleşin. Gazi kardeşlerim, eleşin.
Kəskazlı İctimai Birliyinin Ağsaqqallar Şurasının sədri Teğman dayını dəvət edir. Bax bu kişi hər daimi qazilərin və şəhid ailələrinin yanındadır. Hacı, Hacı Vəliyev. Sən bu İctimai Birliyin xeyirli olsun, uğurlu olsun. Sən həmişə sözün düzgün deyən oğlan olmuşsan. Ona görə də mənim sənə xüsusi hörmətim var. Və hər bir, həmişə mənə dayı demişsən ona bax. Bir dayı kimi həmişə dağılıqda dayanmışam. Sən bizim dağılıqda dayandınız, bax siz qazilər. Siz şəhid, şəhidlər, qanınızda dayandınız, siz də biz de sizin dağılıqda dayandınız. Nə vaxt lazım oldu, sənin dayı sənin arxanda. Allah sizin İctimai Birliyinizi ömürlü eləsin, daimi eləsin. Allah sizə can sağlığı versin. Şəhid ailələrinizin qabağında baş eyləm. Şəhid ailələrinizin qabağında baş eyləm. Çünki sizin övladlarınız olmasaydı biz bugün burada dayanıb bu sözləri deyə bilməzdik. Deyərdi, amma ki yadıza gəlirdi necə deyərdi. Allah hər birinizə səbir versin. Allah qadirlərinizə can sağlığı versin. Bak, bütün qadirləri bir bir tanıyıram. Mən adlarınızı çəkəndə öyrə. Siz mənim balaca qardaşlarımsınız. Mən də nə bilim, sizin yanınızda özümü belə güclü hesab edirəm. Allah ömür versin. Sağ olun. Mən Teğman abi haqqında bir söz demək istəyirəm. Teğman abi əsgərlərə, qazilərimizə, şəhid ailələrinə dilənir. Bəlkə burada yüzdə bir nəfər edib. Amma heç vaxt özürlə qal edər. Heç vaxt. Allah sən var eləsin. Reklam eləmək lazım deyil nəyəsə. Kimsə edirsə ürəkdən eləsin. Reklam üçün eləməz. Öpürəm. Xalqın hər zaman kasıb təbəqəsinin yanında olan şəhid ailələrinə, qazilərinə dəyər verən Nəsirov. Nəsirovlar ailəsinin nümayəndəsi Nəsirov qardaşımızı dəvət edəməz. Qardaşım gəl, Bəruz qardaşımız. Bəruz qardaşımızın kollektivindən, dostlarının bəziləri üzrün səhvlərdən gələ bilməyiblər. Qardaşımız, təşəkkür edirəm Allah fəhləsin, xidmətlərinizə görə çox sağ olun. Həmçinin də bizim Vəfa xanımız var. Vəfa xanım da eyni misiyanı Bəruz qardaşımız da yerinə yetirir. Xahiş edirəm. O da gəlsin bura. Sağ olun ki, nə yaxşı sizlər varsınız, nə yaxşı o misiyanı yerinə yetirirsiniz. Allah sizləri var eləsin, çox sağ olun. Çox təşəkkür edirəm bacım. İlk öncə mən də başda şəhid analara, onlarla hər kəsi salamlayıram. Məclisin əvvəli sonu olmur. Bugün əgər burada varıqsa, nə xoş bizim halımıza. Biz bunu şəhid analarına, siz qazilərə borçluyuq. Əgər siz məclisi tərk eləməmişsinizsə, demək ki, məclis hələ indi başlayır. Mən bir il ərzində Hacı Vəliyevi tanıyıram, Muxtar müəllimi tanıyıram və bunların müharibə vaxtında elədikləri fədakarlıqdan sonra, son bir il ərzində tək özlərini düşünməyərək bütün qazilərin dəftərinə necə şəri olmaqları, özlərinin həyatını təhlükəyə ataraq nə qədər ictimai fəallıqlar göstərdiklərinin şahidiyəm. Onun üçün sizə xüsusi minnətdarlığımı bildirirəm. Burada insanlar var ki, bəlkə də çox tanımır. Mən də heç onların adını çəkməyəcəm. Onları Allah görür. Nəinki bu bir il ərzində illərdir xeyriyyə işləri ilə məşğuldurlar. Mənəm, Bəhruzdur. Adlarını çəkməyəcəm. Bu xeyriyyəçi deyilən vasitəçilərdir. Biz hamımız Allahın seçdiyi vasitəçiləri bunlarıq və sizin üçün hürmət eləmək bizə şərəf. Fərq eləməz bizə qiymət verilsin, verilməsin. Biz bunu sevə-sevə eləyirik. Burada iştirak eləyən Teğman əmrinin adını çəkdirəm. İlham müəllimə heç kim tanımır zaten, sadəcə adını çəkəcək. Təranə xanım var burada. Onların xidməti tək vətən müharibəsində deyil, illərdir. Azərbaycan üçün, dövlətimiz üçün, millətimiz üçün əllərindən gələni eləyiblər. Kasıbın kimsəsizin yanında olublar. Hacı Vəliyev, mən sizin bu cəmiyyətə uğurlar arzuluyorum. Həqiqətən də siz Azərbaycanlısınız.
qeyrətli olmuşsunuz. Siz bu bir ildə bir gün belə dayanmadınız. Gecə demədiniz, gündüz demədiniz. Millətimizin, şəhid analarımızın, qardaşlarımızın yanında durdunuz. Nə xoş bizim halımıza ki, bu gün belə bir gözəl gəldinizdə iştirak edirik. Haqqınızı halal eləyin, var olun, uğurla dirəyin. Sağ olun. Şəhid anamızın və üzrü səhvlərdən fəxir fərmanla, fəxir diplomla tətbiq eləməmişdik. Üzrü isə biləsin, müəyyən fəaliyyətlər olur. Sizlər ən gözəl, bizi başa düşə biləcək insanlar sizdərsiniz. Çünki biz bir ailəyik, şəhid ailələri qazilər. Bunlar bir ailədir. Var olun, hər şeydən üzrünüzü qəbul edəsiniz. Bütün şehitlerin karşısında baş eder.
təbii ki, Aşan babamız şəhid yaşayan qardaşımızın bizə yadigarıdır. Yəni, ta balacalığından inşallah ta afiyətə qədər də bizim gözümüzün üstünə bir olmalıdır. Buyurun, sənlə şeyin var, Aşan? Əhsən edin. İçi divarı vətənimin, düşmanlarım qırdı desin. Polat, Fərid, mübarizi, qeyrətinə qurban olur. Bala dərdi çəkənlərin, qamətinin biçənlərin, göz yaşının süzənlərin həsrətinə qurban olur. Həsrətinə qurban olur. Allah bütün şəhidlərinizə rəhmət eləsin. Xahiş edirəm, burada kim çıxıb mövzunu çatdırırsa, yerdən həmin insana, burada şəhər ailəsində çıxır fikir bildirir, həmin insana artıq dərəcədə hörmət qoymalıyıq ki, yəni biz bilək ki, onun nədir, şəhər balasına deyil, şəhər balasına deyil. Ona görə də biraz sakitçiliyi bizə riayət edək. Yəni bu danışıq hər tərəfdə ola bilər, WhatsApp-dan mı, yoldan mı, bu yeminli bu diyalog bura qalmıyor, burada bura. Size kurban olarak biraz sakitçilik. Eğer orada şehir anasının, şehidimizin adı çekilirse, vabşi orada heç bir söhbət olabilmez. Mövzu şehirden gelirse, axıra kadar da namı sakit durmalıdır. Çünkü alemlerin şehidinin adı çekilir burada. Biz şehidin adı çekilen yerde kimik ki? Orada şehid anası da danışırsa biz kimik ki? Bu müharibə bize çok şey açıkladı. Çok belə bir şey nəzərə çatdırın ki sizə. Marşrutdan minirsən, hətta marşrutdan minirsən. Cavan oğlan qarşısındakının kim olmadığını bilmədiyi üçün sakit durur. Bilmir, qazi ailəsidir, şəhid anasıdır. Elə bir bizə bir növ mədəniyyətimiz də qalxızdır. Heç kim axsaqlarının abicəklərinə yolda biləcək, yəni biraz acı rəftar eləmir, bilmir, qabağındakı tanımır. Bu müharibə bizə, bu şəhidlərimiz bizə daha da ədəb ərkanı artırdı. Bu ədəb ərkanı biz hər yerdə qorumalıyıq. Şəhid ailələrini, şəhidlərimizin adını, qazilərimizi və onlardan da əfsər şəhidimizin özünü biz hər şeydən yuxarıda qorumalıyıq. Ona görə də, yəni, düzdür. Olur bəzən ki, şəhid ailələrini kimsə gəlir, nə bilim, demək də istəmirəm. Balasın üçün burada çıxıb ağlayıb, mən o özümə biraz elə şeylər deyə bilmirəm. Qalların qeyrətini qurban olaraq. Şəhid ailəsi hər qoyduğu addıma mənim canım da, başım da o addımın həddində olsun. Sizə qurban olaraq. Yerdən, sizdən artıq dərəcədə xahiş edəm, min tərəfimlə yerdən diqqət edək, sakit duraq. Biz öz milli mütadiyyətimizi, öz mədəniyyətimizi, stolumuzdan, tarihimizin içindən çatdığımız ünvana qədər çatdırmalıyıq. Çox sağ olun, diqqət olsun. Sağ olun, təşəkkür edirəm. İndi isə Əliyev Nihat, Atlas Klinikasının rəhbəri, Muhammed Patel, xeyriyyəçi, Pərviz Allahverənov, buyurun, zəhmət olmasa. Bir komandasına minnettarım bildiğine.
sinirliydi, sakinçiliydi, sinirliydi. Hazreti Ali Aleyhisselam gibi. Bildiğiniz gibi İmam Ali Aleyhisselam geceleri sadaka verirdi. Geceleri bir işi görürdü ki hiç kes görmesin, reklam olmasın. Mütemadi yardım ettiği bir aile seher uyanıp onun erzakını görmediği takdirde teheccüb eledi ki niye benim erzakım bugün gelmedi, belli oldu ki İmam Ali rahmete girdi, şehit olur. Yalnız o gün o erzakını o aileye bırakmadı ama hiç kimse onu reklam ettiğini bilmedi ve görmedi. Biz hele bir büyük şahsiyetin yolunu tuturuz, dini işleri görürüz ve gazilerimize, vatanımıza İhtiyaç olan insanlara iyileştirerek görürse biz keskin şekilde bunu ciddi şekilde silmeli demeli, sakin formada elemeli, hiç kimin başından vurmamalıyım. Zaten biz minlerle yardım etsek bazılarımız az, az. Ne için az ya? Hürmetli şehit olanlar, cennet sınavımızın altındadır. Ne için az ise değil, çünkü bizim 30 yılın namusumuzu bu insanlar temizleyipler. 30 yılın namusumuz temizlenip Ali Başkomandan en başta olmakla şehitler ve gaziler torpaqlarımız azad edilir, namusumuzu temizleyiblər. Bunu kıymetle her hansı bir yardımla ölçmek mümkün değil. Ona göre ben onlara can sağlarım diyorum. Şehit anaların karşısında baş eğirəm, şehitlerimize Allah'ta rahmet diliyirəm. Ve inşallah bu teşkilatın uğurlu davamlı işlerinde iştirak eləməyə özümüzə söz bilirik. Ve herkese teşekkür ederim ki burada şeref verdiniz, geldiniz. Minnettarlığımı bildiririm size. Sağ olun. Kardeşimiz var.
az təminatlı ailələrə, kasıb uşaqlara, kimsəsiz uşaqlara, şəhid ailələrinə, qazilərinə daimi diqqət qarını göstərən mənəvi və maddi əlindən əsirgən bir qardaşımız var, o da bu gün burada iştirak edir. Və bir də bizim Yusifov qalib qardaşımız var, o da bu qalib xidmətlər var. Faşinin her üçün kurma sızlayacağız. Aliyev Vüqar, Aliyev Mahir,
Rauf Azizov, Anar Guliyev, Rabil Ahmedov. Ve ondan sonraki dönemde de bu kadar hekimden her bir hospitalda ve onun
onlarla bu kadar çıkışı bir hakimlerden heç kimler razı verə bilməz. Bayaq bu da Dostalın komandanlarından, rəhbərindən iştirak edən qarilə daha üzrə səhvlərdən getdilər. Bu kadar çıkışı səhvlərdən təmkinlər sağ olsun, gözlərdi var olsun. Həqiqətən də yenə deyirəm, zaman gələcək bu insanları biz ələr gəzəcəyik. Zaman gələcək bu tür insanlar, həkimlər, xeyriyyətçilər, şəhid ailələrini, qazilərinin yanında olan insanlar parmaqla göstərəcək. Bir yerdə gecələr ki, bax, məsələn, filan Elin Obanın bir nümayəndəsi, bax, filan kəs. İndi bəli, var, müəyyən məsələlər var ki, reklam xatirinə və yaxud da ki, yuxarı rəhbərin yanında gözə girməkdən ötürü, yüz səhv əzvə getməkdən ötürü, ad qazanmaqdan ötürü, titul qazanmaqdan ötürü, vəzifə qazanmaqdan ötürü onu eləyirdilər. Amma stomatologdur, insan artıq pensiya yaşında. Mənə lazım, can sağlığı, ailə xoşbəxtliyi, uzun ömür, sağ olsun ki bu xidməti göstərir. Var olsun, təşəkkür edirəm. Bugün hər bu istalda biz onlarla həkimləri qanla müəyyən olmuş qaydada yuxarı rəhbərliyin cəzalanmasıyla onları biz haqqı yoluna gətirmişik. Amma onlar bu qədər həkimlərin eyni dərəcədə ölçülə bilməz. Çünki onlara bizim, necə deyirlər, təzyiqimiz, nəticəsində onlar gəlir, xəstələrimizə diqqət qaldırırlar. Amma elə deyil, gələk bu insanlara, xalqın əsas təbəqəsi olan insanlara, dəyər verən insanlara, dəyər verəsən, onları qiymətləndirəsən. Sağ olun bu qədər ki, var olun ki, sizi kimi insanlara da xidmət göstərir. Təşəkkür edin. Ermənilərin
birlikte. Bu yolun eşkiyle alışım yanım. Bene büyüdümdür Azerbaycan'ım. Bene bitirimdir torpağım benim. Ben de öz salamlarım. İlk önce atamın simasında bütün şehitlerin başlığını baş eyleyem. Allah hamısına rahmet eylesin. Bizim cümlemi yoktu. Birinci Qarabağ müharibəsi, ikinci Qarabağ müharibəsi. Hamısı elimizin oğullarıydı. Biz o vaxt atalarımızı itirdik. İndi də qardaşlarımızı itirmişik. Hamısının qarşısında, onların qarşısında baş eğirik. Onlar hamısı cənnət və nəyə olurlar. Həmişə də yaşayacaqlar. Qardaşlarımız, qazilərimizin də qarşısında baş eğirəm. Nə qədər canımızda can var, onların qulluğunda həmişə hazırım. Thank you.
əskərin qanının puluna rahat yaşayan məmur var mı? Gəldilər, getdilər mi? Getmədilər. Yaxşı məmurların diqqətinə çatdırmaq istəyərdim. Dəyərli məmurların diqqətinə çatdırmaq istəyərdim. Bugünləri anaların yanında ölmüyüb, şəhid olmuyub, canlı şəhid olaraq qazilərimiz durubsa, yaxşı məmurlarda o qazilərimizin yanında durmalıdır. Əgərləri bugünləri yıxılıb, burnu qanlayarkən üzr istəyirəm şəhid analarına. Dünyasını dəyişməyibsə, bugün ağır yaralardan, həkimlərin səyindən, yanındakı əsgər yoldaşlarının səyindən yaşayırlarsa, çox xahiş edirəm, biraz gec danışdı. Amma mənim istədiyim bu günlər ki, açılan bu təşkilatın yanında məmurlar durmasıdır. Əgərlər məmurlar bu təşkilatın yanında durmursa, prezidentimə sözüm var. Cənab prezident İlham Əliyev sözüm var. Seç bu məmurlardan məmurlar bu. Küsmə ilə Azərbaycan xalqının millətindən. Qalma ilə müharibədə 44 gündə tək başına. Möhtəc olma ilə gözəl, dəyərli Mehriban xanıma. Qoy o bizim Azərbaycan xanımı olsun. Evində otursun, işini görsün. Lazım olan işləri görsün. Şəhid analarla bir yerdə olsun. Qazilərimizin yanında qazi məmurlar dura bilər. Azərbaycan torpaqları uğrunda canından keçməyə hazır olub və bugünləri əllərində öz qazi olduqlarını sübut edən pasportlarla bura gəliblərsə, onların içindən sabahlı, başarılı gəncləri məmur seçir, cənab prezident. Əgər ki, Azərbaycan Respublikasında məmur qazilər adına bu təşkilat yaranıbsa, o təşkilatın içindəki qardaşlarımızın içində də o təşkilatın bəhbərliyi tərəfdən sabahlı, məmura layiq olanlar seçilsin. Ən başda bu olsun, hacı. Mən sizə nə arzulayıram, bilirsiniz? Mən sizin içinizdə dəyərli, sabahlı, vətənpərvər olduğunuz zaten əməllərinizdə görünür. Sizə məmur olmağı arzulayıram. Mən sizə cənab prezidentin ətrafında olan deputatlardan olmağınızı arzulayıram. Analar bəyanlara dedi ki, biz sizi görəndə evlatlarımızı görürük. Bugünləri şükür olsun Allah'a 90-cı illərdən bu yana olan vətən xainin çıxmaması pərdər hadisələrində əziyyət çəkən qardaşlarımızın Allah'ın qapısını açsın. Ölənləri də qarın qərar rəhmət edəsin. Bugünləri qazilər içində məmurlar seçilməyincə siz məqlub olacaqsınız. Siz bir-birinizdən düşmən olacaqsınız. Amma sizdən xahiş edilən 44 gün içində bir olmuşsunuzsa bugündən sonra da bir olun. Bəli, bugünkü gündə əlinizdən gələn edəcəksiniz, eləmişsiniz, bundan sonra da edəcəksiniz, amma bu birliyin qədrini bilin. Bu birliyin bəlk hesablayın, bir-birinizin xasiyyətinə görə ayrılmayın. Üzr istəyirəm anadan. Büyük şəhidləri düşünən şəhid anaları ölməməlidir ki, öz evladının məzarda abidəsini tək başına düzəldib, önündəki 90-cı ildəki abidələrin başdaşı olaraq anası atası ölmüş şəhidlərin yersiz qoymaq kimi olmasın. Bugünləri qoy bütün Respublikanın hər bir kəndində qəhrəmanlar məkanı tikilsin. O kənddə bir şəhid anası yaşayırsa, o biri anası ölmüş şəhidlərin də anası olsun. Bugünləri, əgərləri bir rayonda 1000 dənə şəhid varsa, orada 2020-nin şəhidlərinin anaları unutmasın ki, 2016-larla geridə qaldı. Bugünləri 2000 anaları, 2020 anaları, qalib zəfər anaları, bax bu qazilərin yanında deyirəm, əyərləri, evlatların yanına gedəndə üzü haqq etmək istəyirsə, onda onlar 90-cı ildə bu yana, yox, 1918-ci ildə bu yana olan şəhidlərin adlarını öz evlatlarının yanında istəsinlər. O kənddə, o rayonda 100% olaraq tapacaqlar, neçə şəhidləri var. Heç olmazsa 92-dən bu yana olan şəhidlərini evlatların yanında əbədiləşdirsinlər. Hər bir şəhid anası yaşamaq istəyirsə evladını, dünyanın hər yerində tanıtmaq istəyirsə öz rayonunun şəhidlərinin yanında görsün evladını. Bütün şəhidlərin yanında olsun. Qəbristanlıqda evladlarımızı öldürməyək. Ermənilər, Ruslar, ünsürlər bizim əskərlərimizi öldürəndə onları əbədiləşdirir. Əbədi olur. Qazilərimizi yaralayanda onları
baş ucaz, başımıza inir günleri başımızın tacıdır bunlar. Ama analar öldürür, halkımız öldürür, nece öldürür, kebir sandıkta öldürür. Ağlayarak özü ölür, sonra da oğlu da ölür dağılacak. Şehidi öldüren başka ünsürler de ölür, şehidi öldüren halkıdır. Egerlere biz evlatlarımızı şehit bulasını mezarda parmağa çekiliriksa, o mezarda senin atan ölüp diyebilmirikse, onda bizim şehitler kıyabanımızı biliyor. Kulor, kilomunu heykele koyup orada kendisine fark edecekler. Nece kirlenmişler. Ayaklarının altında da, kilomun altında da şehitlerin sümüğü olacak. Tekrar ikinci tefe şehitlerimizi getirecek, o şehitlerimizin mezarını kazıp sümüğleri kenara koyup tezden okulları bastıracak oraya. Her bir rayonda, her bir kentte öz şehitlerinin abidesini düzelten analar şehit anasıdır benim için. Bugünleri analar yatmasınlar. Evlatları kahraman oldu. Azerbaycan'ın 92'den yok, 1918. yıldan bugüne kadar mevlup olan halkımızı galip ederler. Koyular da kahraman anası olsunlar. Koyular da kahraman anası olsunlar. Evlatları kimi ölmüş mezarda itmiş şehitlerin adları geçersinler. Onlara göğde Allah yerde de şehit anaları canı verirsin. Halkımız canı verirsin. Çok aşık, ümürün dolu kahramançı tanışanda bir dakika danışabilirim ama sarflaşırım. Allah şehit analarına can sabrı versin, ömür versin, şehit analara da anası ölmüş şehitleri anası ana olsun. Gaziler de, koy bizleri çağırsınlar, ömrümüzün sonuna kadar size borçluyum. Ömrümüzün sonuna kadar. Ama siz de unutmayın, ben de değilim. Siz de borçlusuz yanınızdaki şehit olanlara şahit olmama. Her zaman onların hakkında danışmaya, onların adlarını uzatmaya, onların adlarını yer küresinde tanıtmaya, size arzuluyorum ki başka ülkelerde konferans getirdi, şehitlerimizin adını orada bildireceksiniz. Size arzuluyorum ki içinizde, cemiyetinizde olan her bir şehit, gaziniz ilk önce öz kendinizden şehitlerimizin abidesini uzatasınız. Sonra rayonunuza geçersiniz. İlk işiniz koyun yanınızda şehit olanların abideleri olsun. Size onu arzuluyorum ben size. Ondan sonra ne iş görürsünüz zaten size uğurlar arıyorum. Allah sizi ömrünüzü uzun versin. Sağ olun. Kulağa sen de ağlayan da Allah kömür olsun okudur falan tüm bu sözleri çıkıp yazın.
Yəni belə bir insan var. Dəfələrlə deyirəm, var belə bir insan ki, mənim üzümə desin, ardınca deyirlər ki, pul alıb yazın ki, və yaxud da Rusman Səfərovuna deyirlər ki, sən Rusman yazın ki, Aydmaniyə yaxınlaşıb ki, yazmamışam, sən yazın. Deyirsən, baxa yazsan. Amma bu təmənnası olan bir şeydir. Bu həqiqətdir ki, təmənnasızdır. Amma qeyri kimsə oxusun, kimsə oxusun, bu arajmançıya mən pul verəcəm, sən gələk üstündən bağ çəkirəm, valla. Mən çox sağ olun, təşəkkür edirəm hər birinizə. Ön meydana bizim gözəl əhli beyt mətnağımız Azər Hüseyni dəvət edirəm. Gözəl ilahiyyətlərinlə bizlərə gezdirəm beləsin. Bir də şəhid Mehman Hüseyni doğumu dəvət edirəm. Sesli sesime şahı vefalı
Ali Ekber dededen. Şimdi 3 yaş ile borsuz beden her şahit olan. O da az yaşları beyyalı tekenler dededen. O da az yaşları beyyalı tekenler dededen. Bir
Bina dert. Hey vatan kurbanlar, bizler selam olsun size. Cehennem aslanlar, bizler selam olsun size. Hey vatan kurbanlar, bizler selam olsun size. Cehennem aslanlar, bizler selam olsun size. Merhaba ey yüzler, hürriyet libasını soymadınız. Doydu sizlerden ölüm, sizler ölümden doymadınız. İmtihan merdane verdi sencedi, boş koymadınız. İmtihan merdane verdi sencedi, boş koymadınız. Bağladınız peymanları, selam olsun size. Peygamber var, peygambere selam var. Allah çok sağ ol arkadaşım, acelenizi çektim. Allah hürmetine namil etsin. Ha, sözü buyur. Ve Azir Hüseyin Hükümet Mertanımız, Hacı Veliyev'in Gənc Qazilər Birliyinin rəhbərliyi adından fəxri fərmana təqdim edildi. Hər vaxt şəhid analarının qazilərinin yanında olmuşam və axıra kimi də yanlarım gəlmişim. Sağ olun, var olun. Xeyriyyətçilərimizdən buyursun Xamabay Vasi, Süleymanlı Nərgiz, Nəsirova Ülkə, Pərvanə Novruzova, Valeh Əzizov. Elçin kardeşimiz bunun için çıkardı o zaman. En zamandan gelen şansa baş üstüne diye ben o ailenin yanında oldum. Elçin minnettarım seni. Karşıdan başlayalım. Sen ve anvalidelerin karşısına başlayalım. Kamil Bey'in anlaya öz teşekkürümüzü dilerim. Hakikaten de o da her zaman yanımızda oluyor. Burada da hanımlara öz teşekkürümüzü dilerim. Onları da. Gazilerinize minnettarım. Taksiz hava verici. Şimdi şehitlerin sonrasını sayesinde biz hazır, hayırlı olsun, uğurlu olsun inşallah. Ben de burada şehit ailelerin yanındasın. Var olun, minnettarım. Elçinden beraber gidiyor, Kamil Bey'in ağlıdır. Sonra Harmazan'dır, Xəqanəlidir. Her bir kesim var. Minnettarım her bir kesim var olun. Bir de kendimi duydu, çok sağ olun, var olun. Ben de şehit analarını karşınızda başlayacağım. Ben de kardeşim 92. Cevval Umut'a gelen döşlerde esir düştü şehit oldu. Ben seyrem ki bu olur olsa 92 şehitleri, 92 şehitleri, 44. müharibinin iştirakçıları. Bir yaxınlarda benim bir problemim oldu. Benim harayımı, benim sesime gazilər geldi. İnanın ki tanımadım onları. Onların karşısında başlayayım. Onlar her zaman onları var eləsin. Onların sayesinde torbaqlarımıza qayıtmışım. Kaçkınlar sözünden utanırdım, çok utanırdım, heddinden artık onları utanırdım. İnanın her şey size borçluyum. Şehid analarının elinden öpürüm, gazi kardeşlerinin alnından öpürüm. Allah onları her zaman var etsin. Sağ olun. Ben burada para kurduğum fidanlarının köhürü təşkilatının tesisi olan Nergis Süleymanlar'ı temsil etmem. Biz bu bir ay ərzində bacardığımız kadar şehid ailelerinin, şehid analarının, şehid bacılarının, evlatlarının yanında olmağa çalışdı. Onların yerinden mənəvi dərman olmağa çalışdı. Ve herkes şahiddir ki, biz bu yolu hiç vaxt gözləmədik. Və
heç bir təqdirlərini gözləmədik. Hər bir şey sırf qəlbimizdən gəldiyi üçün elədik, sevdiyimiz üçün elədik. O qardaşların bizə əmanət qoyduğu ailələrin mənəvi olaraq yanlarını olmaq üçün elədik. Bu bir mənəvi dəyərdir. Hacı bəy bayağı çox gözəl bildirdim. Təşəkkür edirik ki, bu mənəvi dəyərdə bizə layiq görmüşsünüz. Dəyərli qazi qardaşlarımız, bugün burada, buranın, bu məkanın qürurunu, fəxrini yaşayırıqsa, bunun təşəkkürü sizlərədir. Var olun, hər birinizə təşəkkür edirəm. Biriniz gözünüzdən olduz, biriniz əlinizdən, biriniz ayağınızdan, hər biriniz sağlamlığınızın bir parçasını o torbağda qoyduz. Şəhidlərimiz şəhid oldu, Allah qatında cənnətə ucaldı və sizlər də o cənnətin bir parçasısınız. Sadəcə canlı olaraq hələ ki bizlərin aramızdasınız ki, bizlərə o dünyanı, yəni o cəbhədəki dünyanı izah edəsiniz. Var olun, hər birinizə təşəkkür edirəm. Yaxşı ki, sizin kimi qürurlu bir vətənin oğullarının bacısı, anası xanımıyım, minnətdarım. Deyirəm ki, qardaş, 38 gün, 44 günlük vətən müharibəsinin 38 günü sizlərlə tiyin-tiyinə Qarabağ bölgəsinin qorxu-qorxu olmasın ki, əyağını dəymədi. Və bu gün də hal-hazırda Tərtər bölgəsində dünən suqoluşara qədər getmişəm. Aylıq maaşım 600 manatdır, yəni təhsil işçisiyam. Bu günləri bəlkə də hesablasın 100 minə yaxın, yəni Amirə xanım şahidlik edə bilər. Heç vaxt reklamı sevməmişəm. Heç kimdə məni heç bir qapıda görməyib, amma 100 minə yaxın pandemiya dövründə bugünkü günə qədər şəhid və qazi ailələrini il mərasimlərinə qədər yola vermişəm. Amma bugün sual oluna bilər mənə ki, sənin aylıq maaşın 600 manat olduğu halda bir gündə 20 qazi qapısına, 30 şəhid ailəsinin qapısına, döyüş bölgələrinə elə gün yardım sənə kim tərəfindən olmaq? Bunlar hamısı mənə, yəni Amirə xanım bilir, bu günə qədər də 40 qapıdan yuxarı məndən bir yerdə olur, amma şəkil çəkib reklam elətdirməmişəm. Amma bugün burada bəzi çıxışlara demək istəyirəm ki, qardaş, hamımız kimlərinsə vasitəsi ilə getmişik. Bugün heç birimiz, yəni hazırların vasitəsi ilə, kərbəlaların vasitəsi ilə hansısa qapılarda olmuşuq. Ona görə bugün hansısa bir şəhid qapısına, qazi qapısına bir karofa götürüb gedib, onların mənliyi ilə, qururu ilə oynamaq şəxsən bizə yaraşmaz. Yenə deyirəm, bugün çünki 2 ildir qapılar deyəm. Amma bir adam məni hansısa şəkil çəkinə, əlimdə qarabıqinə gedib görə bilməz. O qazilərimizin itirdiyi bir dənə orqanını, bizim apardığımız o qarabıqanın dəyəri yoxdur. O şəhid ailələrinin axıtdığı gözyaşlarına, bizim onlara elədiyimiz o yardımın heç bir misli deyil. Çox sağ olun, var olun. Kimlərsə bəlkə də burada mən üstəncədir, mən kimlərin qəlbini vermişəmsa, bir insan olaraq edir istəyirəm. Emosional adamlardan qorxmur. Emosional adamlar daxilində heksin saxlamır. Vay o adamın alındakı zaman altından o su yeridir. Mən, bu qardaşlar məni tanıyırlar. Bu qardaşlar bilirlər ki, biz bir indi bir yerdəyik. İnsan da umduğu yerdə küsür. Mən, Vəliyev, mən qardaşımdır. Biz gündə yoxsa bir 5 dəfə danışan adamlarıq, əlaqədən adamlarıq. Mən umduğum yerdə küsməli idim, düşünürəm ki, və küsməyimdə də haqlıyıq, demirəm haqsızda. Bəli, bu diplomunuza görə təşəkkür edirəm. Hər zaman biz sizin yanınızda olmuşuq, siz bizim yanınızda olmuşsunuz, bu həmişə də belli olacaq. Kimlər idi burada narazi bir qüvvələr var, onların da cəmiyyətdə nə işlə məşğul olduqlarını biz gözəl bilirik, bu yaxınlarını açıqlayacaq. Biz elçinik, şurada bizi dövlət də tanıyır, bizi polis də tanıyır, bizi milli təhlükəsizlik də tanıyır, bilir biz nə ilə məşğulub. Qalanlarda deməyə ehtiyac yoxdur, öpürəm bağırma basınım, var olun. İndi isə şəhid xanımı, şəhid Yaşan Musayevin xanımı, Mətanət Musayevaya söz verir. Bəzən görürsən, məclislərdə olursan, baxırsan ki, orada hələ mikrofonu
çalmış, mahiyyə nəyə görə? Yəni, dövlət başçısı, müdafiə nazirimiz mahiyyə nəyə görə yazmış görürlər? Çox xahiş edirəm, şəhidlər arasında belə fərq qoyurlar. Valla, şəhid hamımızın şəhidi və hamısı eyni rütbənin sahibidir. Sonra keçirək, görsən, neyləki xeyriyyəti, müacız xeyriyyəti. Valla, mən elə xeyriyyəti var ki, onu tanımlar. Bir ildə, son dəfə, bizim qapımız, müharibə bitəndən sonra bizim qapımızın da zərgi dayanır. İnanın, mənim üç evladım var. Yəni, onlar mən bu cürdə evadlarıma deyirəm ki, sizi nəmə, heç kim yoxdur, sizi Allah yerdə də atamızın bağışlasın. O xeyriyyəti öyrənmək üçün mən ağzından bir dəfə belə görməmişəm. Amma bu cür baxmam, cümar xeyriyyətini. Yəni, ki, qardaşın haqqını da ala bilmərəm. Bizə yaşıb bir otaqlı evdə, mənzildə kirayə qoyub getmişdi. Bizim bu cür oturduğumuz evi bizə yetinməmişik, dostlara. Bu xeyriyyətini də bu kişinin haqqını necə dalandınız? Amma sırada baxırsa dönüzü bir dev ama alam otur ki Müslümanlar bir xeyriyyəti. Ay babam, sən necə xeyriyyətsin ki, şəhid evladı səni tanımır. Hamımızın içi özüm qarşı, hamımızın borcudur bu xeyriyyətlərə, Ayşəmləri yadır bilə tanıya, söhbət maddiyyatdan getirdi, mənəni tanıya. Ayşəm Hüseyinin maddi heç nəyə ehtiyacı yoxdur. Bu ki, onların hər şeyi var, bir çat ehtiyacı hədd olur ki, onların ataları edir. Bu da vətən müharibəsinin şəhidi. Amma sıradan bax, mən hamıdan bənzər edəcəyəm. Qazisindən də bu vətənin istər böyük vəzifəsindən, istər kiçik vəzifəsindən. Ən azından nə olar ki, ayda bir dəfə biriniz şəhid evadını yad etsək, nə baş verər? Nə baş verər? Axı onun maddi heç nəyə ehtiyac yoxdur, onun mənəvi ehtiyacı var. Bəzən mən evladlarımı parka aparıram. Baxın ki, o özəl parklarda atır, sulu belə pullu mənim evladımdan alırlar. Amma bəzən sınıram ki, necə belə bir hadisə baş verər? Axı onu haqqı. Sözlərimdə deyil ki, bir valla nə qədər xeyriyyəti var. Mən sizə gitməyə və peşman olursam, filan kəs xeyriyyəti. Bəs mən kəs xeyriyyəti. O xeyriyyəti bilə əlini qaldır, desin ki, mən şəhəmiyyə sorunayım, evladını ayrılır. Amma xeyriyyəti, bu qazi qardaşlar bizdən deyil. Bəs o üçün, bəs onlar bizim tədbirlərə çağırız. Necə o tədbirlərdir iştirak edir? Valla onlar bizim vətən üçüncə. Onlar bizim canlı şəhidlərimizdir. Bunu da anlamaq olmaz. Çox sağ olun, məsələn. İndi isə Zülfiyyə Zülfüqarı dəvət edirik. Bayrağı bir daha enmez Azerbaycan əsgəri
Allah'ın salamına salat olsun. Allah
hadisleri korusun. Şehit anasının karşısında baş eğmeye, şehidin karşısında baş eğmeye. Allah cennetin şehitlerimizi Kerbala şehitler almış olasın. Allah o güzelliği bize öğretsin, desin inşallah. Oh. Herden bize deyirler ki, niye bilmem bu evladı şehit olabilir? Allah bize siz ne deyir? Allah deyir ki, sözü haramlardan ben de şehit, ne iyi zarar vermem. Beş olsun size. Allah sahibi olsun. Allah sahibi razı olsun. Çok sağ olun. Evvela teşekkür ederim ki bize davet ediniz. Yanına bu İsmail Birliğiniz, dövlətimiz üçün, milletimiz üçün xeyirli uğurlu olsun. Adı gənc Qazilər İsmail Birliği olsa da bildirmek istedim ki, bu birliğin içində elə olanlar var ki, hətta deyək, əksəriyyət onların sözləri, ağsaqqalların sözünə bərabər olanlardır. Mən bir də hər kəsə bildirmek istedim ki, əgər bir məkanda, hərbi formada bir şəxs varsa, çəlikdə dayanan bir qazi varsa, ən əsaslı şəhid özü varsa, heç birimiz öz fəaliyyətimizdən danışmamalıyıq. Çünki onların etdikləri, onların edəcəkləri qədər heç birimiz bundan sonra nəsə edə bilməliyik. Və çox sağ ol, xüsusən gənclərə bir şey bilmək istəyirəm. Heç bir zaman qulağını tutan bir qazi, çəliklə atılan bir qazi, gözünü bağla bağlayan bir qazini görəndə yazımız gəlməsin. Onlara o yazım gələn insanların özü yazır. Onlar qəhrəmandır. Əgər bir də müharibə olarsa, bunu hər kəs bilsin. Ön cəbhəyə ən birinci gedib çatan bax o çəliyə əlində olan oğullar olacaq. Ona görə onları qorumalıyıq, onların qədrini bilməliyik və sözlərdə yox, əməllərdə. Əməllərdə onların qədrini bilməliyik. Mən ilk öncə şəhid ailə üzvlərinin qarşısında baş əyirəm. Daha sonra qazi qardaşlarımın qarşısında baş əyirəm. Qardaşlarım, Allah sizi qorusun. Siz, çünki siz şəhidlərin şahidisiniz. Ancaq sizə də bir daha uğurlar arzu edirəm. Mən sizə deputat olmağı, nazir olmağı, vəzifə başda olmağı, bu Allahın qismətidir. Mən sizə hər zaman imanlı, dövlətinə sadiq, vətənpərvər olmağınızı arzu edirəm. Hansı ki, eləsiniz və şübhəm də yoxdur. Mən əsr şübhəm. Və bu birlikdə mən izləyirəm, baxıram, mən hansı ki, mən özüm də qeyri-hökumət təşkilatının rəhbəriyəm, partiya səhriyəm. Amma yenəm, sizi izləyirəm, fəxr edirəm. Siz ilk gündən bugünə qədər qardaş. Reklam, prim xatrını işləyən oğullar deyil. Sonra görə əhatənizdəki oğullara da şübhəmiz yoxdur, içində olmasın. Bir arzum var ki, gənclər ətrafınıza yığışsın sizin. Vətəni üçün çalışan insanlar ətrafınıza yığışsın, sizin uğurlarınız bol olsun. Mən və komandamda hər zaman yanımızdayım. Və bugünkü bax, bu tədbirimiz də dostlarımız üçün sevinç, düşmənlərimiz üçün göz ağrısın. Uğurlar.
qayıdıb yenə deyirəm, bu xalqın yüzünə belə Allah açıq gəzən. Nusra, bu xalqın içində sözünü deyən insanlardan birisən. Həm qazisən, həm də ki, xeyriyyəçiliklə məşğulsan. O xeyriyyəçilik ki, həm kimsəsizlərə, həm şəhidlərlə, həm qazilərinin yanında olursun. Sən niyə qırağa çəkirsən, qardaş? Buyur, bir kəlmə sözümü deyəm. Qardaşımız Mehdiyə verməyin. Yerim olduğuna görə deyirəm, mən ümumiyyətcə yeri tərəs adam deyiləm. Qardaşımızı müharibədən sonra tanımışam. Qardaşımız yaralı-yaralı, sağ olsun. Şəhid məclislərindən təşkil edir. Onların təşkil olmasında canfəşanlıq göstərir. Onlarla qazi evlatlarını sevindir. Allah fark etsin, Allah ruhsuz bərəkətini qoy etsin. Sağ olsun. Təşəkkür edirəm, qardaş, sağ olsun. Bugün bu məclisin təşkil olmasında böyük əziyyəti var, əməyi var, var olsun. Allah razı olsun, haqqını ona verir, dostum. Fikirlərimi geniş və ətraflı ifadəyəm. Bugün vaxt məhdiyyətindən çox qısa tanışacağım.
Gənc qanunda istimai bilin olaraq, həqiqətən də bu günə qədər bu birlik ərzində çox böyük layihələrə, çox böyük işlərə imza atıbdır bu birlik. Hacı qardaşımın rəhbərliyi altında və ümidlərim ki, inşallah bundan sonra da daha böyük işlərə imza atacaqsınız. Uğurlu olsun, faydalı olsun cəmiyyətimiz üçün, insanlarımız üçün, qazılarımız üçün. Təbrik edirəm sənə qardaşım. İnşallah davamlı olsun, ucun olsun ki, daha böyük layihələrin inşallah təqdimatı sizlə bərabər edirəm. Çox sağ olun, təşəkkür edirəm. Thank you.
baş redaktoru olaraq hər kəsə təşəkkür edirəm. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Çünki biz həyatı boyu yaşasaq da heç bir zaman onların borclarını ödəyə bilməyəcəyik. Onun üçün də hər kəsə minnətdarım edən ən çox insan təşəkkür edən iki gözlərimiz oldu. Nə deyə bilərəm, Allah sizi var eləsin, yaşasın Azərbaycan. Axşamınız xeyir olsun. Əziz dəyərli qazilərimiz, şəhid analarım. Həqiqətən də 44 günlük müharibə bizim yeni Qarabağ tariximiz sayılır. Bax, bu Qarabağ tarixinin səhifələri də, bax, bu gördüyünüz qazilərimizdir, şəhidlərimizdir. Hələsi bir, həmin o Qarabağ tarixi səhifəsinin, tarixinin bir səhifəsi sayılır. Və bugün ödül gecəsidir, bugün elə media nümayəndələrin də onların işlərinin, əməyinin bu yolda belə deyək də təsdiqlənməsi deyim, təbrik etməsi deyim. Amma mən deyərdim ki, mənə də bugün veriləcək ödül mənim yox, müharibə adamı verilmişdir. Hürriyyət TV-də hər həftənin birinci günü saat 4-də internet portalında efirdə olan, canlı-canlı efirdə olan müharibə adamı verilmişinin ödülüdür, ödül olacaq və müharibə adamı da verilişi hələ də davam edəcək. Niyə? Çünki nə qədər qazimiz, şəhid ailəmiz varsa, o qədər də bu veriliş davam edəcək. Və 10 minə yaxın qazisi olan bir dövlətimin, 3 mindən çox şəhidi olan bir dövlətimin bir vətəndaşı, bir jurnalisti, bir Qarabağlı, Zənginanlı balası kimi mən qazilərimizə can sağlığı diləyirəm. Şəhidlərimizə də Allahdan rəhmət diləyirəm. Allahın dərgahına ucalınlar, var olun. Və məni bura dəvət edən bu cəmiyyətin ən fəal üzvü mənim də özəl dostum Farisədə çox təşəkkür edirəm. Sağ olun. Nəhəliniz? Gedib qayıtmayan oğulların qarşısına baş eyirəm. Allah şəhidlərimi cənnətdə edəsin, qazilərimə can sağlığı versin. Var olun uşaqlar, hər birinizi qarşısına baş eyirəm. Çox sağ olun. Bugünkü günümüzdə yaşadığınızda görə. Buradan həmkarım Arifə Əliyevana dəvət edirik. Arifə xanım gələn zəhmət olmasa buyurun bura. Arifə xanım, Teymur Kərimov. Təbii ki, personaj jurnalistlərdə çox əziyyətləri var. Həqiqətən qazilərimizin, şəhid ailələrimizin, Fərqanə xanım, Müsalə xanım, Arifə xanım, Teymur Kərimov, hətta Nicat Vəliyevdə, Günel Əliyevada hər zaman şəhid ailələrinin, qazilərimizin yanındadır. Bunu dəyərləndirmək lazımdır, çünki onların əziyyətləri böyükdür. Əzbəy var. Əziz müəllim burqadır, zəhmət olmasa yadırlarsın. Qanun qorucu rəhbəri. Əziz dostlar, bizi tədbirə dəvət etdiyinizə görə hər birinizə təşəkkür edirik. Mən ilə media 2018-ci müharibəsində biraz sonra, bir neçə gün sonra gəlmişəm. Demək olar ki, Qarabağ müharibəsi, qonuz hadisələri, bunların hamısını bir başa iştirakçı olmuşam. Bir iki Qarabağ müharibəsində də 38 gün döyüşçülərimizlə demək olar ki, yaxın təmasda olmuşum. Reportajlarımız olub və kanalda işlə bunu vermişik. Ondan sonra şəhid qazilərinin problemləri, onların yaşam tərzləri, eləcədə şəhid ailələri ilə təmaslar, bunlar davam edildi və neçə gündə bundan öncə Qanun 13 artıq 1 milyon abunə sayına çatıldı. Biz çox xoşbəxtdik ki, qazi və şəhid ailələrinin müəyyən qədər problemlərin həll olunmasını yaxından iştirak etmişik. Mən alacağım bu fəxri ödülü elə Qanun 13 ailəsinə və eləcə də Azərbaycan xalqına ixtifa edirəm. Axşamınız xeyir olsun, dəyərli dostlar. Bizim dəyərli qazilərimiz, şəhid analarımız.
bugün burayı yaşamakta məqsədimiz, sizlərlə bir arada olmaq istəyimiz, ən başlıcası bundan ibarətdir ki, bizim Hacı qardaşımızın təşkil etdiyi bu məclisdə gənc qazilərimizin ictimai birliyinin yaradılmasında iştirak edirik. Həmçinin biz uğur arzuluyuruq. Davamlı olsun, inşallah ki uğurlara imza atar. Şəhid analarımızın qarşısında, qazilərimizin qarşısında baş əyirik. Biz onların sayəsində, onların göstərdiyi şücaətə görə başı dik, alnı açıq, Azərbaycan vətəndaşı olaraq gəzməyə haqq edirik. Onlar da bizim doğmalarımız, əzizlərimiz, qazilərimizdir. Bugün burada çox təşəkkür edirik ki, bizim jurnalist həmkarlarımıza da söz verirsiniz. Bizim jurnalist həmkarlarımızın burada iştirak edəni və etməyənləri də var. Hər birisində də öz adımdan mən təşəkkür edirəm ki, sağ olsunlar. 44 günlük savaşda da hər zaman öz sözlərini deyibdilər, hansı ki, indiyənə qədər də deməkdə davam edirlər və Müsaadə xanım bəyək qeyd etdi. İndən belə də nə qədər bizim qazilərimiz, şəhid alilərimiz var, media mənsubları olaraq, həmçinin kanalı 13 olaraq biz onların yanındayıq. İstənilən problemli məsələlərinlə bağlı 24 saat telefonlarımız açıqdır bizim, əlaqə satıya bilərlər, harada olmalarından, necə şəraitdə olmalarından nasıl olmayaraq əlimizdən gələn dəstəyi, köməyi etmişik və edəcəyik. Həmçinin mən burada xüsusi qeyd etmək istəyirəm, Kanal 13-də çalışmış olan bizim dəyərli Yusif qardaşımızı Qarabağ savaşlarında könüllü olaraq qatılıbdı. Danışdığımızı indi qeydə alır. Sağ olsun, var olsun. Biz fəxr edirik sizlərlə ki, sizlərin sayəsində, heç birinizə fərq qoymuram bir-birinizdən, sizlərin sayəsində biz alnı açıq, başı dikik. Var olasınız. Çox sağ olun, minnətdar olaraq kömür yazarsınız. Biz təqdim ki, biz döyüşdə medyada minnətdarlığımızı bildiririk ki, həmin o ərazi ütəvlilərin, alarkən o kadrları öz kanallarımızda yerləşdirmişsiniz, hansısa sosial şəbəkədə yayınlamışsınız. Yəni bizim vətən müharibəsində çəkdiyimiz əziyyətdən bərabər sizə əziyyət çəkib o həmin kadrları, həmin o qəhrəmanlara başlamamışsınız. Allah sizə razı olsun. Yəni sizin də həqiqə əziyyətimiz tanımımızdır. Biz də Gənc Qazilər Birliyi adına, qazilər adına, media işçilərinə çox dərin təşəkkürümüzü bildiririk. Yəni, çəkdiyimiz əziyyətləri bizə hər birimiz, hər bir adım atmışız. O adımın da məqamı var, o adımın da atmanın əziyyəti var. Həmin adımlar, həmin çəkdiyimiz əziyyətlər də bizə hala veriyor. Allah size var edersin. Minnettar olun. Çok sağ olun. Burcu'nun az verdiği bir isim. Serdar Mezgin. Daim olsun inşallah. Oldu. Geçtiğimiz dövüş yolu şıkanlarsınız. Şehit ailelerine, şəhidlərimizin qəhrəmanlığı haqqında sükutlar hazırlayırsınız. Qazilərimizin döyüş yolu haqqında Azərbaycan ölkəsinə təqdim edirsiniz. Var olun. Minnətdaram sizə. Çox sağ olun. Təşəkkür edirəm. Kanal 13. Kanal 13'ün əməkdaşı Artıq Anpürsün. Hər biri kanal olmuşdur. Ona görə mən
elə efir vasitəsilə, burada media nümayəndələri yanında bir daha təşəkkür edirəm ki, qazilərin, şəhid ailələrin hər zaman yanında olur. Bu, bizim üçün, qazilərimiz üçün böyük bir mənəvi dəstəkdir. Həm də bugün mən onu da qeyd edirəm ki, Hacı mənim yerimdir, onun İctimai Birliyini də öz adımdan təbrik edirəm. Xeyirli uğurlu olsun, inşallah hər il. Elə bugün biz böyük bir şanlı saraylarında, böyük bir arenada birlikdə bu günü qeyd edirik. Uğurlar arzu edirəm, Allah'a. Bir daha onu bildirim ki, xəbər bugün də şeyiz. Çox sağ olsun, kanal olunca. Qeyfətli sağ olsun, bir daha dəminə sağ olsun ki, bizim əziyyətimizi hər zaman, yəni o qadrlarda var bilsin ki, ehtiyat edib, benim bilməyəcək qadrlar, mənim qardaşım Tuzuraqlar, Nicat Vəliyev. Çox sağ olun, sən həqiqətən yağışlar, boran, soyuq görmədən daim şəhid ailələrini, daim qaziləri, daim problemlərin içində olsan belə, yəni heç vaxt bir adım davam etməmişsən. Allah sənin bu əməlində ta qiyamətə qədər, inşallah ta 5-də qədər bərqərar eləsin. Allah sənin heç bir yolu tanıdırmasın. Minnətlərim. Uğurlar olsun. Əliyevə Arifə.
Emrah Hüsam, Ağa Mehmet Doğurhan. Allah bizi bize çok görmez. Allah her birimizin canını sağlar.